Paytaxtın Nizami metro stansiyası ərazisində istismar müddəti bitmiş binanın sakinləri etiraz edir. Sakinlərin etirazına səbəb söküləcək mənzillərin əvəzində onlara kompensasiya verilməməsidir. Yaranmış vəziyyətə Samirə İbrahim qızı aydınlıq gətirməyə çalışıb. Bizi yayın bugünündə, orucluğun vaxtında qoyublar belə bir vəziyyətə. İftara yemək hazırlayırıq ocaqda, suyumuz yox, işığımız yox. Yasamal rayonu Məhəmməd Naxçıvani 25-də yaşayan sakinlər artıq 10 gündür ki, az qala ibtidai icma dövründə kimi yaşayır. Hərənin evində bir qaz peçi şam işığında piş düş edir. Suyun olmaması isə bu istidə bir başqa dərddir. Sakinlər vedrələrlə su daşımaq məcburiyyətində qalıb. Sözü gedən ünvanda kommunal xidmətlərin kəsilməsinə səbəb binanın qəzalı olması və sakinlərin köçürülməsidir. Hərçənd ki, ailələr evlərindən köçürülmələri müqabilində onlara edilən təkliflə razı deyillər. Tələbimiz odur ki, bizi kompensasiya versin. Necə? 29-un həyətin yola salmadı. Cəmaatdan 3000-dən verdi. 2700-dən verdi. Verdi, yola saldı. Bizə də elə versin, yola salsın. Bizə çatır. Yaxşı yerdə, yaxşı şəraitdə bizə ev versin. Biz şəhərin sentrini, şəhərin göbəyini verir, ona çıxıb gedirik. Şəhərin ən gözəl yerində biz yaşayırıq. Biz nəyə görə evimizi qoyub gedib Əhmədlidə yaşamalıyıq? Buradan bura skorudur. Buradan bura məktəbimizdir. Bundan başqa ərazidəki dükanların, şəxsi mülklərin də işığı kəsilib və onlara da ərazi boşaltmaq xəbərdarlığı edilib. Sakinlərin sözlərinə görə hələ 2000-ci ildə ailələrin köçürülməsi məsələsi gündəmə gəlibmiş və onlara ərazidə tikilməkdə olan binadan ev veriləcəyi deyilib. Lakin bina tikilib istifadəyə verilsə də ailələrə bu binadan pay düşməyib. Elə ona görə də sakinlər onlara kompensasiya verilməsini tələb edir. Məsələ ilə bağlı Yasamal rayon icra hakimiyyətində olduq. İcra hakimiyyətinin birinci müavini Səməd İslamov sözgedən binanın qəzalı olması ilə bağlı Fövqəladə Hallar Nazirliyinin tikintidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyinin aktının olduğunu və buna əsasən də binanın istismarının dayandırıldığını bildirdi. Sakinlərin yeni mənzillərlə təmin olunmasına gəlincə qurum rəsmisi əlavə etdi ki, elə həmin ərazidə 18 ay müddətinə yeni bina inşa olunacaq. Həmin müddət ərzində isə binanı tikən şirkət ailələrə kirayə pulu ödəyəcək. 350 və 400 manat müqabilində deməli bu kirayə çıxır. Əvvəlcədən 3 aylıq kirayə haqqını verir. Qaydandan sonra deməli həmin yaşayış yerlərində olan deməli vaxtiki yaşayan insanların hamısını indiki sahəsindən 20% artıq olmaq şərti ilə həmin yeni binada deməli mənzillərlə təmin etməlidir. Gələcəkdə bu insanlar, vaxtikən bu evdə yaşayan insanlar hamısı deməli kommunal xidmətləri, binanın kommunal xidmətlərini güzəşli şəkildə ödəyəcəklər. Hazırda Nazirlər Kabinetinin qərarı ilə Bakı şəhəri üzrə pilot layihə həyata keçirilir. Həmin pilot layihə çərçivəsində qəzalı və istismara yararsız evlər sökülərək əvəzində yeni binalar inşa olunur. Yasamal rayonu ərazisində isə 18 belə bina var ki, artıq onlardan 6-sının sakinləri yeni mənzillərlə təmin olunub. Sağ əlləri Naxçıvani küçəsi 25-də yaşayanların başına.